Uşaqlarım televizorda yeməyə baxırlar, ağlayırlar ki, ana bizə yemək ver. Verə bilmirəm. Qalıram uşaqlarımın yanında xəcalətdə. Qonşular çağırır, bitkə çörək verirlər. Çatdıra bilmirəm. Xahiş edirəm, bizə kömək eləyəsiniz. Yalvarıram ki, atama kömək eləyəm, atasız qoymasınlar. Mamamız da gelin arbağında işleyir, zulüm çekin. Saatlı rayonu Şirinbəyli kənd sakini Mirzayev ve Gülnarə kanalımızın qaynar xəttinə müraciət edib. Şikayetçinin sözlərinə görə ailə başçısı yataq xəstəsidir. Bu səbəbdən ailənin bütün yükü onun üzərinə düşür. Artıq bir yük qarşısında çıxılmaz vəziyyətdə qaldığı üçün adiyyəti qurumlara və Azərbaycan xalqına müraciət edir. Şikayətçinin müraciətini sizlərə təqdim edirik. Mən Mirzayeva Gülnara, Saatlı Rayon Şirinbəy kəndində yaşayıram. Xahiş edirəm analarımızdan, bacılarımızdan, qardaşlarımdan, bütün Azərbaycan xalqına, prezidentimlə kömək istəyirəm. Pis vəziyyətdə yaşayırım. Yoldaşım xəstədir, ağır eşidir. Eşitmə qabiliyyəti zəifdir. Xahiş edirəm, bizə kömək. 2 dənə evladım var. Dolandıra bilmirəm onları. Gedib işləyirəm. İşıq pulludur, qaz pulludur. Çatdırıb verə bilmirəm. Uşağımı bankoma çağırmışdı, birinci çağırışa. Yəni sizdən xahiş edirəm ki, bizə köməklik eləsiniz. Çox pis vəziyyətdə yaşayırıq. Xahiş edirəm bütün Azərbaycan xalqımla, qardaşlarımla. Sizdən kömək istəyirəm, yardım istəyirəm ki, yəni biz ailəyə köməklik eləsinlər. Yoldaşım xəstədir. Yəni xahiş edirəm, mənim övladlarımı atasız qalmasınlar. Yəni başsız qalmayım. Uşaqlarım atasız qalmasınlar. Uşaqlarım televizorda yeməyə baxırlar, ağlayırlar ki, ana bizə yemək ver. Verə bilmirəm. Qalıram uşaqlarımın yanında xəcalətdə. Qonşular çağırır, bitkə çörək verirlər. Yəni çatdıra bilmirəm. Xahiş edirəm, bizə köməklik eləyəsiniz.